Səhər günün ana xəbər buraxışında efirə gedəcək xəbərlərin qısa anonsunu təqdim edirik. Cənubi Koreyanın dənizə qərq olan gəmisində kapitanın qorxaqcasına qaçması görüntülənib. Bakıda 22 ailənin sonu eyni gündə gələ bilər. Yağış yağan kimi uca patoloq gəlir başımıza. Hər gün ruh görən gənc hər günə danışır. O, həmişə mən bu məkana çağırır. Hər günün kameraları önündə ruh gənci intihara vadar etdi.